Hamınızı hoş gördük. Bugün saz söz akşamının ışığı büyük bir üstadın ruhundan bize boylanır. Mikail Azaflı'nın. O Mikail Azaflı ki, təkcə Əməkdar Mədəniyyət Sili adından yox, sözün həqiqi mənasında ustadlar ustadı statusundan çıxış eləyir. O, Azərbaycan aşıqlığının elə bir simasıdır ki, sazınla, sözünle, özünün ifa tərzindən, hətta belə deyək ki, ər kişiliyindən, mərd kişiliyindən Azərbaycan aşıqlığına təkcə Azərbaycan miqyasında yox, bütün Türk dünyasında büyük ad kazandırıb, şöhrət kazandırıb. Bugün ustadın 100 illik yubileyidir. Bu yubileyle bağlı yəqin ki, Azərbaycanımızda bir çox işler görüləcək, tədbirlər keçiriləcək Bakıda, Tovuzda, Gəncədə, ən müxtəlif bölgələrimizdə. Və biz də verilişimizi ilk olaraq Mikail Azaflı'nın 100 illiyinə həsr eləyirik. Bismillah olaraq istəyirəm ki, Roman Azaflı ustadın nəvəsi, onun yaratdığı məşhur bir havanı, Ozan Marşı'nı təqdim eləsin və Ozan Marşı'nda da elə bir sözlər oxunsun ki, o 80-ci illərdə xüsusi şəkildə bu məsələni vurğuluyurdu. Qoy ədalət zəfər çalsın. Meydan aşığımızın. Roman, çox var olasan,
Onu deyim ki, sən öz səs tərzinə görə ustadı xatırlayırsan. Onun oxu tərzini, çalğı tərzini çox yaxşı mənimsəmisən və ona da deyim ki, bu yəqin ki, bu mahnını kişi elə əzəlindən bu cür yaradıbdır. Və bugün Azərbaycan meydanında, Azərbaycanın bu qalibiyyət meydanında bu havanın və bu sözlərin çox yeri var və sən də onu çox yaxşı ifa elədin, var olasan. Bugün Mikail Azaflının adından, sənətindən söz düşəndə bir çox sözlər və havalar xatırlanır. Bunun birisi də dünyanın ləzzəti keyfdir, damaqdır, kim görə görməyə, o baxda baxdır, sürgünən dövranın cavanlıq vaxtı, ağlama qəddinin dal vədəsində. Özü də çox şövqünən oxuyardı və bu sözlərin arxasında ən müxtəlif havaları təqdim eləyirdi. Amma ən çox sevdiyi cəlli havası idi. Və cəlli havasında bugün bizim istedadlı aşıqlarımız Nəbi Nağıyev və Nazım Bahadıroğlu bu havanı təqdim eləyəcək. Ustad Balabançımız Əliyev Ərəbərov da dəstək verəcək. Bir o sözlərə bir daha qayıdaq və görək ki, Mikail Azaflının könül dünyasında nələr dalğalanıb gedirdi. Meydan sizin. Dal vedesin, dal vedesin.
var olasınız. Mən deyim ki, bu şehirdə neler yoxdur. Gözelliğin tərənnümü var, məhəbbət var, dünyaya fəlsəfi baxış var, insanın dünyadan aldığı və dünyaya verəcək istəklər var və son olarak da insanın boynuna qoyur ki, dünyada necə yaşamalısan, hansı keyfiyyətlər, mənəvi dəyərlər səndə olmalıdır. O mənada vədəsində şeiri bir, böyük bir fəlsəfəni ifadə eləmiş olur. Çox da gözəl təqdim elədiniz. Cəlliyə də yaraşdı, Mikail Azaflıya da var olun. Mikail Azaflının bir məşhur sözünü də burada xatırladacağım. Çünki bu da təkcə aşıqların yox, xanəndələrin, müğənnilərin də dilində əzbər olan sözlərdir. Ağarma ilə ay saçlarım ağarma. Və bu sözləri zaman zaman həm xanəndələr, həm aşıqlar, həm müğənnilər, ən müxtəlif ifaçılar Naxçıvan havasının üstündə oxuyurlar. Bugün bizim istedadlı aşığımız və əməkdar mədəniyyətçisi Samirə Əliyeva sazınla gəlib Naxçıvanı üstündə həmin sözləri oxuyacaq. Ağarma ilə ay saçlarım ağarma və özünə məxsus tərzdə oxumağı düşünür meydan aşığımızındır.
Çok teşekkür ederim. Çok garibedir ki, elə sözler var ki, onlar müəyyən havanın üstüne möhürlənib kalır. Bak, biri de budur. Bu söz Naxçıvan havasının üstüne möhürlənib kalır. Bakın, ağır şərliyə de oxumaq olar, müxtəlif havalara oxumaq olar bu sözleri. Ama bu effekti yaratmaq mümkün değil. Böyük ihtimalla, böyük üstadın özü de bu havanın üstünde bu şehri düzüb qoşub. Gözel ifaya göre de sana teşekkür ederim. Çok teşekkür ederim. Ustadımızın, azaklı babamızın ruhu şad olsun. Hakikaten de onun bir çox sözleri var ki, elə hansı havaya oxunubsa, elə o havaya da möhürünü vurub. İstər Boca Qartal, istər Ağar Masaçlarım və digər buna bənzər şehirlər. Ruhu şad olsun ustadımız. Sən də var ol. Aşıq sənəti çox sirli, sehirli bir aləmdir. Burada sənətkarlar gəlir, gedir, özlərinlə bağlı müəyyən təsəvvürlər yaradırlar. Ama bir sıra sənətkarlar var ki, obraz yaradır ve o obrazlarından yaşayırlar. Məsələn, Qurbani, Bənövşə deyilən həmin Qurbani düşünülür. Yəni, Qurbaninin obrazı Bənövşə obrazıdır. Daha sonra Bəriyə doğru gəlirik, İsmi Pünhan obrazı. İsmi Pünhan obrazının yiyəsi sahibi Molla Cumadır. O obrazın arxasında onun şəxsiyyəti dayanıb. Və ən nəhayət Qoca Qartal obrazı. Qoca Qartal, yəni Azərbaycan sazının sözünün Qoca Qartalı Mikail Azaflıdır. Və onun sözləri ki var bu şehir üstündə ki, Qoca Qartal nə gəzirsən dağlar qoynunda qoynunda, onu özünün yaratdığı bir hava müşahidə edib. Azaflı dübeyti. Qəribədir ki, cəmaat çox vaxt heç Azaflı dübeyti də demir. Deyir ki, bir Qoca Qartal oxu. Bu demək ki, Mikail Azaflı Azərbaycan sazında sözündə Qoca Qartal obrazından öz möhürünü vurubdu. Bugün bizim istedadlı aşığımız, ustad aşığımız Qələndər Zeynalov sazından gəlib, o Qoca Qartalı oxuyacaq və elə oxuyacaq ki, özünlə bərabər o təsəvvürü ustada bir daha çatdıracaq ki, Qoca Qartalı bugün mənim sazım və səsim ustada layiq şəkildə çatdırır. Ələkbə qardaşımız da balabandadır. I did.
Var ol ustad. Mən bir məsələni də demək istəyirəm hörmətli tamaşaçılarımıza ki, Qələndər Zeynalov deyir ki, mən sazı əlimə götürüb aşıqlıq işinə başlayanda 7 yaşımda birinci bu havanı öyrənmişəm və 7 yaşımda bu havanı oxumuşam. Bugün artıq ustad aşıqdır. Bu verilişi hazırlayanda dedi ki, mən Qoca Qartalı oxuyacağım, çünki o mənim şah əsərimdir. Və doğrudan da 7 yaşından bu yana gələn Qələndər Zeynalovun səsində, nəfəsində bu hava öz möhtəşəmliyini bir daha göstərdi. Onu da deyim ki, Qoca Qartal, yəni Azaflı Dübeyti doğrudan bütün 7 yaşında saza gələn adamların sinəsində və barmaqlarında da hər kəs ilk olaraq bununla sınayır. Bu da sirridir. Allahın bir işidir ki, bu haqq aşığına, yəni Mikail Azaflıya bu keyfiyyəti yerif ki, bu sözü və bu havanı yaradıb, o yeni gəncləri, yeni yetmələri saza yönətməyi bacarır. Siz də gözəl təqdim elədiniz, var olasınız. Mən verilişimizin əvvəlində də dedim, bugün Mikail Azaflının 100 illiyi münasibətindən, yəni ona həsr olmuş bu verilişdə daha çox onun öz havaları yer alacaqlar. Azaflı Dübeytini eşitdik, ondan qabaq Ozan marşını eşitdik. İndi sırayla gələcək müxtəlif havalar. Azaflı Gər ailəsi gələcək, Azaflı Gülü gələcək, Azaflı Gözəllənməsi gələcək, Azaflı Bəhri gələcək. Yəni, o qədər çox havaları var ki, böyük bir bəstəçi aşıqdır. Onun yaratdığı havalar bugün də Azərbaycan aşıqlığında o özəkdə duran havalardır. Mən istəyirəm ki, onun birbaşa öz şagirdi. Həqiqətən çox dəyərli ustad kimi yetişdirib Nizamini, Nizami Cəlaloğlu sazınla buradadır. O, Azaflı Mikailin ən çox sevdiyi havalarından, bəstələdiyi havalarından birini təqdim eləyəcək. Azaflı gözəlləməsini və onun gözlərin sözlərinə, rədifin üstündə olan qoşmasını təqdim eləyəcək. İstedadlı balabançımız, ustad sənətkar Firudin Süleymanov da buradadır. İkisi bir yerdə bu havanı birlikdə görək necə yaradacaqlar. Şübhəsiz ki, hava da gözəl bir havadır, sözlər də onun kimi. Nizam, meydan sənindir. Sarı yağları
Əgər mən olsaydım sənin yerinə Aşıq Nizami, sənin gənclik illərində ustada qulluq eləyirdin. Mən bir məclisdə üz-üzə gördüm, oxudunuz bu sözləri, oxudunuz. Və xatırlayıram ki, ayağını imkan yarattı ki, sən oxuyasan. Və sən indi bugün burada nə cür oxudunuz, o sazı belə sinəngə çəkərək oxudun. Mikail kişi dedi ki, Nizami bala, çox sağ ol, çox sağ ol. Və bugün ustad burada yoxdur. Mən sənə deyirəm ki, ustad Nizami, çox sağ ol ki, ustadını bu cür yaşadırsan səsinlə, nəfəsinlə və öz, belə deyək ki, açıqlıq məharətinlə var olasan. Mikail Azaflının poetik sözləri o qədər nizamlı, o qədər incəliklə düzülübdür ki, onlar çox rahatlıqla saz havalarına, gərgəli havalarından tutmuş 11-lik üstündə olan havalara qədər hamısını çox rahatlıqla yerləşir. Hətta o havaları öz nizamına da çəkib gətirir. Məsələn, cavanlıqda keçən ömrü dayan dedim, dayanmadı. Sırasından olan gəraylılar var ki, məsələn, gərali havalarını oxuyunur, şəqai gəraliyə oxunur. Amma bu sözlər bütün mütləq aşığa deyir ki, Mikail Azaflının bu sözünü tapıb gətirəcəm və yaxud bu söz ortaya gələndə mən burada istedadlı aşığımız buradadır, görürsünüz, gelmədim Məmmətliyə. Dedim ki, bu sözü oxumaq lazımdır. Dedi ki, bu şəqai gəralının üstündədir. Elə bilginən ki, bu havanı bu sözə, bu sözdə bu havaya yaradıb, düzüb qoşubsan. O mənada mən istəyirəm ki, bugün yenə də burada şəqai gəralı üstündə o sözlər oxunsun. Elməddin Məmmətlinin də balabancı da ona dəstək verəcək. Buyurun. Sayan dedim ay sayamadı, sayan dedim ay sayamadı.
hem yalana ay hem dirseye, hem yalana hem dirseye ay hem dirseye ay hem dirseye. Aşıq Elməddin, qoy bir şeyi də sənə düzünü deyim. Mikail Azaflı məhz belə oxumağı sevirdi. Çaqraq, gür və lazım gələndə zəngülə. Məsələn, ortada sən bir bayataya da çıxdın. Mən gördüm ki, kişinin ruhu səndən nə qədər razı qaldı. Var olasınız. Mikail Azaflının şeirləri içərisində təcnislər xüsusi yer tutur. Çünki o təcnisin 29 çeşidini yaradıbdır. Bu qədər çox çeşiddə təcnis yaradan aşıq ikincisi yoxdur. Yəni 10-15 çeşidlər var, amma sayasan 29 çeşiddə təcnis yaradasan, bu unikal bir hadisədir. O mənada Mikail Azaflının şeirlərində bu tərəfə xüsusi diqqət eləməliyik ki, onun təcnis sənətkarlığında hansı keyfiyyətlər var, sözlərin nizamında, düzümündə hansı incəliklərə baxıbdır. Sanki kölgəli, kölgəsiz təcniz, dodaq dəyməz, nəfəs almaz təcniz və s. Belə çox mürəkkəb çeşidlərdə təcnislər yaradıbdır. O mənada mən istəyirəm ki, bizim bugünkü verilişimizdə ustadın yubileyi münasibəti ilə olan bu verilişdə çox gözəl bir təcnisi var. Ay Atamandı təcnisini onun şagirdi, dəyərli sənətkarımız Şahniyar Mikailoğlu səsləndirsin. Balabançımız da təzin savasında ona dəstək verəcək. Meydan sənindir. Kamandar olsun, lan keşli bereden aya tamandı.
olana ney bele koza sarvarı. Gele getirmem diline gayar tam aldı. Gele getir mendiline ayar tamamdır. Çekilmez ayağına canım. Hele sana kurban dedim ayağına canım. Gelen alamın derdi ya var olasınız. Mikail Azaflı'nın təkcə bu sıradan olan təcnisləri yox, həm də divani təcnisləri var. Rübai təcnisləri var. Ən müxtəlif şehir şəkillərini təcnis üstünə yönəldibdir. Bu, hər adama nəsib olan bir keyfiyyət deyil. O mənada ustadın o istiqamətinin çox dəyərli yeri var və şagirdləri də və sizlər də var olun ki, incəlikləri yaşadırsınız. Var olun. Böyük ustadın bir çox şehirlərində onun avtoportreti cızılıbdır. Özünün milli kimliyini, sənətkar kimliyini, el-oba sənətkarı kimi kimliyini özü portret şəklində cızır. Bizim gözəl və istedadlı aşığımız Vüqar Şəmkirli bu avtoportret şeirlərdən birini təqdim eləsin. Görəcəyik ki, orada Mikail Azaflının o saçının ağlığı, onun üzündə, gözündə olan o qırışlar, o
əzablardan gələn keyfiyyətlər hansı məqamlara bağlıdır ki, aşıq niyə deyir ki, Sibirdə balam var, Təbrizdə qardaşım var, onların dərdini çəkməkdən mən bu hallara gəlmişəm, onu şeirdən görəcəyik.
vüqar var olasan, qoy mən sənə də deyim, elə tamaşaçılarımız da eşitsin. Mən Mikail Azaflını ilk dəfə görəndə o təqribən 45 yaşlarında olardı və 45 yaşında olan bu adam gözümdə 80-100 yaşında göründü. O qədər bu şeirdə sənin oxuduğun kimi o qəribə əzablardan, o Sibirlər, müxtəlif gördüyü əziyyətlər və s. saçını ağartmışdı və üzünə də qəribə bir görkəm gətirmişdi. Mən fikirləşirdim ki, bunun yəqin yaşı 80-70 filan olar. Məlum oldu ki, yaşı heç 45 filan civarındadır. Yəni o mənada bu şeirdə, sən oxuduğun bu şeirdə özünün portretini elə işləyib ki, şeirə baxanda boya boy onun milli kimliyi, sənətkar kimliyi, şəxsiyyət kimliyi aydın görünməkdədir. Siz də gözəl təqdim elədiniz, səsin var olsun, təşəkkür edirəm. Əslində Qoca Qartal bir dastandır. Bu dastanın mərkəzində ustadın özü dayanıbdır və onun ömür yolu bu dastanın ortasından keçib gedir. Onun bir səbəbi də odur ki, Mikail Azaflı Sovet hökumətindən çox da düz gəlmirdi. O dövlətdə gördüyü bir çox məsələlərə sərt münasibəti var idi və o sərt münasibətlə bağlı yazdığı şeirlərə görə başı bəlalar çəkirdi. Hətta 1961-65-ci illər arasında zindanda da yatmışdı və onun çoxsaylı zindan şeirləri bu dastan hekayətinin içərisində mühüm yer almaqdadır. El cəmaatın aşıqların da dilindədir o şeirlər, zindan şeirləri. Onlardan birini bizim istedadlı aşığımız Əli Pənahoğlu burada səsləndirəcək. Azaflı gər ailəsi üstündə. Bu sözlər bülbülə müraciətlə, zindandan deyilmiş. Bu sözlər xalqın arasında 60-70-ci illərdə çox geniş yayılmışdı və Mikail Azaflının əfsanələşməsində bu şeirin də mühüm rolu olubdu. Buyursun aşığımız. Thank you.
hayatta, bu hayatta, bu hayatta. İbran kalmış gazap altında. İbran kalmış gazap altında. Yandım oldu, yandım oldu, yandım oldum çölay bül bül ay bül bül ay bül. Her ikiniz var olun, həqiqətən o şeirə uyğun bir təqdimat oldu. Havanı da, sözü də və səsini də tam nizamladın həmin ruha, var olasınız. Mikail Azaflının ocağı daim yeni aşıqlar bir yurduydu. Yəni tək öz ailəsi yox, ətraflardan da yeni nəsillər gəlirdi. Gənclər, yeni yetmələr gəlir, ustaddan sənət öyrənir və xeyir dua alırdılar. Mən bugün istədim ki, bizim bu verilişin müəyyən məqamında gənclər çıxış eləsinlər. Yəni, saz söz aləminə yeni gələn gənclər Mikail Azaflının sazını, sözünü, havasını hansı şəkildə yaşatdıqlarını göstərsinlər. Bugün İlham Məmmətli qardaşımız Firudin Süleymanovla birlikdə Aran gözəlləməsi üstündə Mikail Azaflının elə bir sözünü oxusun ki, bu da el cəmaat arasında çox məşhurdur. Vaxtım var idi. Hər zaman görərsən ki, məclislər olanda bu sözlər sifariş olunur. Özdə Aran gözəllənməsi üstündə İlham meydan sənindir, görək Toğuz aşıqlığının yeni nəsil Mikail Azaflını nə cür təqdim eləyir. Gəlsiz getdi əlimlə Ayağırdan araşan Vaxtım ay var Vaxtım ay var Vaxtım var Dərdin alım ey belə qollarımı zülümlə Ay əcdahalar çıxan ey Vaxtım ay var Vaxtım ay var Vaxtım var Məclis kurdum ay ellər ey belə min bir bulaq başında Ay ellərimin torpağında daşı Səbri qərar yoxdur cümanım gedən aymara Şar vurdum ha dərdin alım ey belə gədiklərin başında Allah bərələrdə yatan ey
vaxtım ay var, vaxtım ay var idi, vaxtım var. Çox təşəkkür eləyirəm. Mikail Azaflının bu qəbildən olan sözlərini daim məclislərdə oyaq saxlamaq lazımdır. Çünki bu sözlər həm də elin dayağıdır. Çünki burada dərin mətləblər var, müdriklik var, fəlsəfi fikirlər var. O mənada el məclislərində bu sözlərin oxunması elin ruhunu, elin o minilliklərin dərinliklərindən gələn düşüncəsini daim oyaq saxlamalıdır. Siz də onu yaradırsınız, var olasınız. Yeni nəslin işi elə budur, var olasınız. Mən Mikail Azaflının sözlərini oxumaqla bağlı gənclərə müraciət eləyəndə bir adamın da repertuarı diqqətimi çəkdi. Ruslan İbrahimoğlu. Ruslan Qazaxda yaşayır. Çox gözəl, istedadlı bir gəncdir. Və hansı havanı, hansı sözdən oxumaq lazım gəldiyini soruşdum. Həmən elə bir nəfəsə şeirləri deməyə başladı və sözləri oxudu. Bu, əhəmiyyətli bir məsələdir. Yəni, aşıq hazır cavab olmalıdır, hazır olmalıdır, repertuarı zəngin olmalıdır. O mənada Mikail Azaflını öz repertuarında gəzdirən bu gənc istedadlı aşığımızı da mən dəvət eləmişəm verilişimizə. Orta Sarı Telistində ustadın sözlərini oxuyacaq, balabancımız Firidun müəllim də öz dəstəyini verəcək. Buyursun. Thank you.
kirpi geldim ay kaş döşürüm, kirpi geldim ay kaş döşürüm, kaş döşürüm, kaş döşürüm, kaş döşürüm. Ruslan Varolcu'nun azaflı ruhuna layık bir ifa ortaya koydun. İnşallah bu yolu devam elətdir. Var olun, her ikiniz var olun. Böyük üstadın 100 illik yübleyini biri-birinden gözəl mahnılar, biri-birinden gözəl ifalar müşayiət elədi və gəldi çıxdıq verilişimizin sonuna. Əlbəttə, Mikail Azaflı'nın sözleri o qədər dərindir, o qədər çoxdur və zəngindir ki, nəinki bugünkü yani onlarla belə verilişə sığacaq dərəcədə ifalar ola bilər və xalqımızın gözünü, könlünü oxşayan təqdimatlar olar. Amma biz son olaraq istəyirik ki, bir Bağmangülü havasında, Çeşmə Folklor Qrupunun ifasında Mikail Azaflı'nın gözlər üstündə olan gözəl bir sözünü sizlərə təqdim eləyək və onunla verilişimizi yekunlaşdırmış olacaq. Meydan qızlarımızındır. Buyurun. Sırahı gözler, gözler o gözler.
Çox var olasınız. Onu deyim ki, Çeşmə Folklor Qrupunun bu təqdimatı, yəni Bağman Gülü havası məxsusi olaraq Mikail Azaflının 100 illiyinə həsr olunubdur. Onu da Gülarə Azaflının rəhbərliyindən çox yaxşı ərsəyə gətiribsiniz. Bəri başdan hamınıza təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bugün Saz Söz axşamında böyük bir ustadın Mikail Azaflının 100 illik yubileyini xatırladıq. Onun 100 illik yubileyi əlbəttə ki, Azərbaycan sazının sözünün çox möhtəşəm bir bayramıdır və Mikail Azaflının yaratdığı sözlər, poetik mətnlər, bəstələdiyi havalar, mahnılar bundan sonra da çox yüzillər boyu Azərbaycanın sazına, sözünə və Azərbaycanın milli kimliyinə bir uğur gətirəcək. Həmişə böyük ustadın gözəl yubileylərində sizlərlə bir yerdə olmaq arzusundan. Sağ olun, sağlıqla qalın.